Salam dəyərli izləyicilər. Axşam-axşam saat 7-dir. Sizlərə bir ucuz bir mənzil çıxartmışam satışa. Gözəl bir müştərimizə qismət olsun. Bir otaq, iki otağa düzəlib Qara-Qara metrosunun yanında, İnci Şadlıq Sarayının yanında. 14-ün 9-u 1-in 2-yə perdelka. 55 kvadrat. Qiymətini bəri başdan deyirəm. Ev sahibi ilə də məsləhətləşdik. 145 min manat. Qiymət sondur. Kupçalı 14-ün 9-u 1-in 2-yə perdelka. Bura holudur. Gördüyünüz kimi videoda da görəsiniz. Zalı, yataq otağı, balkonu və sanuzeli. Bir sözlə kimlər istəyir bizimlə əlaqə saxlasın. Qiymət 145 min manata. Tələsin, belə bir variant ələ düşmür. Geniş lifti var, gözəl həyəti var. Bir sözlə alana da, satana da xeyir olsun. Hələlik.